Azərbaycanda onun qiymətinin qalxmasından sonra 50 qəpiklik zavod çörəyinin qiymətində 15 qəpik, hətta daha çox bahalışma müşahidə edilib. Artıq bu bahalışma çovdar tərkibli qara çörəklərdə də baş verir. Belə ki, Evyar MMM-in Ivanovka brendinə məxsus çovdar çörəklərinin qiyməti, hətta nömrə 1 çörək zavoduna məxsus bəzi çörək növlərinin qiymətlərində 2, hətta 3 qat bahalışma var. Alıcılar bildirirlər ki, Həmişə 1 manat civarında aldıqları qara çörək indi 2 manattan daha baha qiymətə mağaza piştaxtalarına qoyulub.